Salam, vaxtınız xeyir, dəyərli dostlar, hörmətli izləyicilərimiz. Bəli, mən bugünləri Bakının qədim kəndlərindən biri Digah kəndindəyəm və dəyərli aqsaqqalımızla, aqsaqqalımız da ki, Digahın dəyərli seçilən insanlarındandır. Yəni, əsasən, əvvəlcən olub taxılçılıq, maldarlıq olub. 60-cı illərəcən taxılçılıq, maldarlıq olandan sonra, sonra 60-dan sonra başlayıblar bura üzümçülük eləməyə. Üzümçülük eləyiblər bu sahələri, mehtəbat, indi bir saat indiki mehtəbat, o bizim taxıl yerləri olub. Onlar eləyiblər hamısını üzümdək. Yəni mehtəbatla Digahın arasında taxıl yerləri olub? Hamısı, o mehtəbat da özü dələ Digahın torpağıdır. Oralarda taxıl olub. Sonra başlayıblar, 60-cı ildən sonra başlayıblar taxılı saxlayıblar, başlayıblar üzümçülüklə məşğul olublar. Digahda. Üzümçülüklə? Üzümçülüklə məşğul olublar. İndi hal-hazırda kənd təsərrüfatı yəqin inkişaf edir də burada. İndi hal-hazırda bir saatda Digah kəndində yoxdur. Üzümü də çıxardıblar, ləğv eləyiblər. Əsasən indi cəmaatımız şəhərdə, o mədəndə, burqlarda zatda işləyirlər. Çalışırmış, ha. İşləyirlər. Əmircan, siz özünüz hara çalışmışsınız vaxtı ikən? Mən özüm çalışmışam, deməli, şəhərdə işləmişəm, çox müddət. Sonra kəndin özündə də işləmişəm, Naqqarta. İndi hal-hazırda da Ağsaqqallar Şurasını sedirəyəm. Allah canını sağ eləsin, Allahsı var eləsin. İndi hal-hazır pensiya edəyəm, daha evdə oturmuşam. Vaxtımızı gözləyirik ki, görək. Allah sizə sağlıq versin, Allah kəməviz olsun. Əmin, biz hal-hazırda Digahın harasındayıq? Bura harası sayılır Digah? Bura, bura. Bak bu küçə Mirzə Fətəli Axundov küçəsi olub. Aha. Bu küçə başdan başa. Biz də belə bu küçədə yaşayırıq. Demək olar ki, indi hal-hazırda, hal-hazırda. Kəndimizdə bələdiyyəmiz də var. Bu işlərlə məşğuluq. Bəli. Küçələrlə, zadlan. İndi hal-hazırda yollarımız biraz pis vəziyyətdədir. Başlayırlar onları düzəltməyə. İnşallah. Çəkirlər. Burada yəqin ki, məsələn, bəzi Bakı kəndlərində yəni bir çox nəsillər var da. Məsələn, Məmmədovlar var, Quliyevlər var. Məsələn, belə bir sizdə də Digahda da belədir də. Bizdə Digahda da var. Məsələn, bir neçə nəsildə ibarətdir də. 4-5 qəbilə var burada. 4-5 qəbilə. Geçirsən kəndin aşağı tərəfində şor var, böyük şora. O tərəf Həzmirtlar sayılır. Həzi nə? Həzi Murad. Həzi Muradlar. Həzi Muradlar. Sonra biraz gəlirsən bunlara, Qazqallılar. Keçdim biraz da o yana, təxminən bir kəndin o tərəfinə. Dəli İmanqulli. Dəli İmanqulli? Belə bir məhzəb olub. Qoçolub. Dəli İmanqulli olub. Sonra keçir zaman yuxarı başlılar məhəlləsi olub, yuxarı başlı meçidin. Digahın yuxarı səsində, indi gedəcəyik birazdan oradan. Meçidin yan törəsində. Yan törəsində. Bax, beləcəyində qəbilələr var. Kəndin bir 5-4 qəbilələri var. Onlar indi artıb, 11 minə zəncə əhali artıb burada. 11 min? Allah. Əhalimiz var burada, kəndə. Bir də bir söz soruşmaq istəyirəm sizdən, Həzi. Bilirsiniz ki, Bakı kəndlərinin bir çox sakinləri, yəni şəhərdə yaşayırlar. Məsələn, var şəhərdə, məsələn, Kubinkada var, Məhəmmədlilər məhəlləsi var, Fatmalilər məhəlləsi var. Yəni, indi bilməm, Digahlar məhəlləsi var, yoxsa yox? Orada hələ Kubinkanın yanında, Kubinkanın alt tərəfində Digahlı məhəlləsi də olub orada. Məhəmmədlilər də olub orada, Digahlılar da olub orada, Pirşağlılar da olub. Pirşağlılar da, bəli, işitmişəm. Bu, hər kətdən orada öz məhəlləsi olub, deməli. Bir 15-20 hərkətdən yaşayırlar orada. İndi onların törəməsi indi hal-hazırda orada yaşayır. Həmin sakinlər. Həmin sakinlər yaşayır. Maşallah. İndi oradan gəlin kəndə qayıdanlar da var. Bəs onlarla əlaqələr varmı? Var, hamısı gedirlər, gəlirlər, növə nəticət də gəlirlər. Maşallah. Babalarını, atalarını deyirlər. Bir də mənə bir məsələ diqqətimi çəkdi. Bax, bu qırlar. Qırlar diqqətimi çəkdi. Yəni, mən bilirəm ki, Bakı kəndlərində əvvəlləri də bir, bəlkə də 30-cı, 40-cı illərdə ən çox bu qırdan istifadə olunmuş, düzdür? Əvvəlcən, bunlardan qabaq bizim kənddə, kətdə var kəndimizdə. Bundan qabaq, bu qırdan qabaq olub torpaq. Torpaq? Gillə. Gillə. O aşağıda. Dərd ikincisi. Damları da onunla bağlayıblar. Damları da. Aşağıda gilli var, gil, gül torpaqdır. Onu da gəlirdilər, qıraq kətlər də aparırdı.
yaşlı adamlar vardı, qazıyırdı külüyle, zadın Allah'ımla, verirdiler maşınları, aparıp dama basırdı. Ya, hal-hazırda yani benim öz damım, hal-hazırda indi, üstünü bağlamışam, şifir vermişam, altında bu qırdı, sonra o torpaqdan sonra atam rəhmətli keçirdi qıra, bu da qırmeşi var yuxarıda. Qırmeçi. Qır çıxır orada. Qır çıxır, bu qırı alıblar, o vaxt qırıyıblar. Amma altı yolu, həmin o gil torpağındandı, tapdalıyırdı onu, su bıraxmırdı. Sonra axır vaxtlarda başlandı bizə şifir çıxmağa, dəmir çıxmağa. Yavaş-yavaş o qırı soyurlar, tökürlər yerə torpağı. Şifir yer, dəmir vuran vurur. Allah sizə can sağlığı versin. Bir məsələ var ki, yəni hər bir yerdə, hər bir otaqda ağsaqqalın olmağı daha önəmlidir. Bəlkə ki, ağsaqqallarla biz həmişə qürur duyuruq, fəxr edirik. Əmi, bir çox suallarım çoxdur bu günləri. Çünki mən Bakıkəndlərini işıqlandırıram. Mən Azərbaycanımızın rayonlarını çəkirəm. Bəs digah sözünün mənası nədir? Digah sözünün mənası bu digah kəndi, digah kəndi. Quba yolu adlanır bura. Digah Quba yolu olub buradan. Gəliblər Nardaran, Bilgə, Maştağa hamısı bu kəndin içindən keçiblər. İpək yolu olub. İpək yolu kimi olub. Buradan Qubaya da gedirlərmiş, buradan Kəlbəlaya, Məkkəyə də bu yolla gedirlərmiş. Bu həmin o biz getdiyimiz yolun kəlləsindən, oradan başlayır, solunun ətəyindən qalxır, çıxır. Bura adlanır Quba yolu. Quba yolu deməli, bu yol həmişə qumsal kimi olarmış. Ona görə buna Quba yolu adı verilib. Bu kənd həmişə demək olar ki, kəndimizdə məscidin yanında o zat gecələbəyə zatlar yoxdur. Kərvansaray. Kərvansaray olub gedir məscidin yanında bizdə diyada. Gəlirlərmişdir, gecələyirmiş. Bu yana gedən Nardara, Maştağa, Bilgiyə gedən, buradan gedirmiş. Oradan da Qubaya gedən, Məkkəyə gedən, Kəlbələ bu yolla zəvvarla, dövələrlə, atlarla gediblər buradan kənddən bu kəndimiz. O beləncinə bu kəndimiz yol üstündə olub. Yol və adının mənası isə adının mənası bu iki dağ olduğuna görə burada. İki dağ olduğuna görə iki dağ arasında tərəkəmə olublar da, qoyunçu olublar burada. Qoyublar dügah. İki dağ arasında bizim kəndimiz yerləşib. Ona görə də qoyublar adı ki dügah. İki dağ arasında. İki dağ arasında. Bəs kəndin tanınmış şəxsiyyətləri, daxı şəxsiyyətləri var da yəqin ki? Olub bizim kəndimizdə, məsəl üçün, generalımız olub bizim. General. Sonra hal-hazırda bizim uşaqlarımız, bu uşaq şəhid olan generalın qərdəşi oğludur. Burada şəhid olub. Zatda, bu vətən müharibəsində. Bu axıncı müharibədə, ikinci vətən müharibəsində. Salahov, general Salahov. Kəndimizdə olur. Bəli, bildiyimə görə bu vətən müharibəsində digah kəndi çox saylı şəhidlər qurban verir. Çox verir. Hamısı abidəmiz deyib, onları da çəkə bilərsiniz. Bulaq da çəkə bilər onlar üçün. Hacı bayaqları bu bulaqdan bəhs edirdiniz, şəhid qardaşlarımız. Şəhiddir, bulaq. Haşimov Fuad Seyhun oğlu, Rızayev Hacı Rıza Fikət oğlu. Allah rəhmət eləsin, vətənimizsin, canından qanından keçən insanlardır. Həqiqətən də bunlara görə biz torpaqlarımızı işğaldan azad etdik, belə oğullara görə biz onları hər zaman borucluyuq. Və mən yəni gedintimizi ümumən digah haqqında məlumat toplamağa davam edəcəyik, acı. Allah sənə can sağlığı versin. Davam edək indi. İndi isə gedirik hansı istiqamətə? Məscid istiqamətə. Məscid istiqamətinə gedək. Gedək inşallah. Hazır artıq gəldik məscidin yanına və bu məscid istiqamətində olan bu məhəllənin adını gedir. Bura Qacqaldı gedir. Kəndin o tərəf hissəsi, şor tərəfi, Həzmürətli gedir. Biraz gəlir bura Dəli Monqollu gedir. Bura Qacqaldı, məscidin yan yörəsi Qacqaldı gedir. Salam aleykum, hoş gördük. Hacı, burada qədimdəndir, yaxın bir məscidi var da. Bir daha məsciddir burada. Əsas məscid. Köynə məscid, köynə məscid. Burada da köynə məscid. Yox. Burada remont gedir indi bir saatdə. Gəl o tərəfdən girək. Oradan hamısı görünür. Əsasən məscidin əsas köynə tikilişi sonra artırma olub. Bunlar artırılıb. Bura sonradan artırılıb bura. Birinci babu tikilib tağına. İkinci də sonra buna yapışdırıblar, bura tikiblər. Bu istiqamətə tikiblər. 14-cü əsrdə o tikilib.
əsirdə. Ha, birinci. Birinci o tikilib. Sonradakı işte, ondan sonra da bu tikilib, yapışdırılıb ona. Əsasən köhnə meçidi budur. Sonra bundan sonra o tərəfində də artırmasımız var. O xanımlarsın. Xanımların yeri də ora. Və burada buranı da artırmaq, bayrı da artırma biləmişik. Allah. Ha. Və meçidimiz də hal-hazırda saatda zad eləyirik də. Restorasiya. Hə, yaxşılaşdırıq, biraz düzəlmişik, az qaldı. Maşallah, maşallah. Allah salamat olsun. Ha, Əmircan, bu Digah kəndinin sakinlərinin gündəlik məşğuliyyəti nədən ibarətdir? Nədən məşğul olurlar? Kənd cəmaatı. Kənd cəmaatı, bəli. Hal-hazırda bir saat kənd cəmaatı. Safxoz ləv olub, üzümçilik, taxılçılıq. Hal-hazırda indi cəmaatımız şəhərdə gedir işləyir. Şəhərə gedirlər şəhər. Avtobuzdan gedirlər şəhərdə. Biz heyvandarlıq. Heyvandarlıq kənddə özündə baxırız da hər adam saxlamır. Aha. Böyle var da 30-40% heyvan saxlayırız öz həyətində. O da qatığın üstünü aparırlar şəhərdə, verirlər, satırlar. Demək olar 30-40% bir saatte heyvan saxlayan var. Ne için ki, bir saatte təsir eləyir saxlayana. Yem bahadır, yolunca bahalaşıb. İndi sərf eləmir də saxlamaq hal-hazırda. Mən burada digahların qapısında gördüm ki, çox böyük maşınlar var. Yəni ki, buzovoy maşınlar. Buzovoy maşınlar var. Digah cəmaatı əsasən şoförçılıqla məşğul olub. Digah kəndinin cəmaatı demək olar 99% sürücü olub. O, hər qapıda bir dan var. Məsəl üçün 10 dana 8 ailə, onun ikisi, aşağısı biri, 5-i də biri götürür şofurdu. Birindən 5-inə isə əsasən Digah kəndində şofurçuluqdur. Bir az da ki, mağazinlə, ticarət nəzərlə məşğul olanlar da var bunların. Əsasən Digah cəmaati şofur olur. Bakı toyları bilirsiniz də çox gözəl keçirir. Aşağısı olur, toy olur, yəqin siz də keçirəmişsiniz. Yəqin ki, burada da toylar mağarda keçirir. Mağarda keçirir. Babaq, indi axır vaxtlar. Babaq, palatka indi başlayıb çıxıb. Babaq, nədir, bir dənə gələndə cəmaat özü, misal üçün, kim toy eləyir, onun oba qoşu qovmağrəbəsi, şalbanlı biri getirir, taxtasın biri getirir, xalçasın, palazın biri, bağlayıblar, deyirlər toyxana qururlar. Toyxana qururlar. O vaxtı, sonra başlandı mağarlar gəlməyə, qurbalarla hazır. Amma qədimi də hələ deyil, qədimi də şalbanın biri verdi, taxtasın biri verdi. Prezidentin biri verdi, toyxana qururdu, toyxana deyirdilər, toyxana qururdu. İndi olur yadır da, yəqin ki. Hələ indi hava hazırdır, gənə palatqı toyları var, indi şalban zarı yoxdur taxta. Ancaq turbalarla hazır mağara quranlar gəlir, gəlir, qurur, tutur, yedir. Bəs yeməklər nə verirsiniz toylar? Yeməklər bizdə əsasən Digah kəndində bozbaşdır, küftədir. Əvvəlcən toy axşamı qovarma verirlər. Gələnlər. Bir gün öncə. Bir gün öncə verirlər, hələ-bələ gəlir, dostlaşına, qohum ağrıbə, hamısı gəlir, qovarmanı yiyir. Səhəri günü toyda. Başlayırlar, pullarını salırlar, otururlar. Kababdur, bozbaşdur, parça bozbaşdur. O belənçi ilə, yemək ilə cəmaati yola salırlar. Bəs musiqiçilər də ki, kənd kəndəmanlardır, yoxsa yəni o qırağdan gəlir? Qırağdan gəlir, o tanınmış zatlar var. Bəs kəndi musiqiçi var mı yəni burada? Bizdə, belənçi ilə bizdə əsas sırf oxuyan yoxdur. Çalan var, məsələn, qarman, klarnet, çalan var. Adını? Onlar rəhməti yerib et, sənə deyim ki, haçaqdır, olub. Bir daha bizim oxuyanımız olub, Zabil oğlan. Haradasa bir 50 yaşında o oxuyurdu. Sonra Müzəfər vardı bizim kətdə bir dənə oğlan, cavan oğlandı. O cavan dövdə elə 50-60 yaşı. O da oxuyurdu. Kəndimizdə onu da aparırdı, oxuqdırırdılar. Qarman çalanımız, klarnet çalanlarımız. Oxtay bir daha bizim köhnə Oxtay klarnet çalandı. İndi hal-hazırda durur, gedir toylara. Gedir toylara. Yəni toylar maraqlı gizir. Maraqlı, lap qəşəng. Gəlib görə bilərsiniz. Yəni bu yaşınızda toyda oynayırsınız. Mütləq getmək lazımdır. Önce saydım, sənə çağırırlar, getməlisən də. Getməsən, olma. Toylara nə qədər pul salınır? İndi kimin cibinə zadı var da? Minimumda, yəni məsələn, neçədən başlayır? Məsələn, toylarda bir saat əsasən, axır vaxtlarda 50-dən yuxarı gedir. Yuxarı gedir. Hə. Rətki görərsən ki, 40-30 salınlar da.
demək olar 50-də yuxarı, 100, 80, 150 belənçinin toyları salanlar var. Bir də həmişə mənim maraqlıdır ki, məsələn, bilirsiniz ki, bu başqa kəndlərində bağlar olub da, məsələn, Nəhş bağlar olub, Dişağı bağlar olub, Bakmay bağlar. Bizim əsasən digər kəndlərin bağları Kürdaxanı olub. Kürdaxanı. Kürdaxanı bağlarında. Gəlib Kürdaxanı ilə Pirşağı üzrə birləşir axı. Bizim bağlar üzrə Pirşağı tərəfdə idi bağlarımız. Orada ki, hökumət gələndən sonra, Sovet hökuməti gələndən sonra o bağları aldılar zamanından. Sovet hükümeti. Başladılar, verdiler onu kalxozun sərəncamına, keçdi kalxozuna. Bütün cəmaatın xüsusi bağları ilə aldılar. Sovet hükümeti gələndən sonra o bağları aldı hükümet, öz adını keçirdi. O bütün o üzümün, əncilin olayı yığıb aparsın. Sonra yenə başlandı hükümet dağılandan sonra, başladı cəmaat öz bağlarının kimin dokumentləri var, gedirdi, aldılar yerindən. Aparıcı kağızı, o bağlarında hal-hazırda bir saatte yaşayırlar. Yaşayırlar. Kimin kitabı, o kitabı ki var bağı, qalanları hazır ki kimin kitabı qalıb, onlar ala bilir. Hazır ki kitabı itib, o yüzden o çetinlik çəkirlər o bağı almağa. Məsələn, indi düz inanmıram ki, o vaxtları eşitmişəm ki, babalarımızdan, nənəmizdən döşəb hazırlar. Döşəb əlbəki də bu axırlar. Daş axırlar vardı, mənim yadıma gəlir. Daş axırlar vardı. Tökürdülər daş axıra. Sonra qabaq, deməli bu rezin sapoqlar yoxdur asığı. Hələ ayaqlarını təmiz yuvurdular axsaqqallar. Başlayırlar balaqlarını çırmalayırlar, başlayırlar tapdalamağa. Oradan süzülüb onun suyu gedərdi. Belənçiyini doşa bağlayırdılar. Sonra da ki, əncil var iğnesi. Digər kəndində yaxşı əncil var, ağaclar var. Əncil var iğnesi, sonra üzüm var iğnesi, həmişə pişirilir var. Hal-hazırda hələ bəzi evlərdə hələ pişirirlər onu, hazırlayırlar onu. Həzəmi, sən digərlilərə, yəqin şəhərdə yaşayan digahlılarda baxır, Azərbaycanın bir çox yerlərində yaşayan digahlılara buradan salamı çatdıra bilərsən, necə deyərlər, fikirləri deyə bilərsən və yəqin sənə buradan da yəni, kənd sakinləri də baxacaqlar. Buyur, yəni ki, bu günlərə doğrudan sizlə çox maraqlı oldu bizim bir günümüz. Digahın bir çox yerlərini gezdik və digah haqqında məlumat verdik, digahın tanınmış şəxsiyyətləri, digah haqqında digahın adət-ənənəsi, ümumiyyətlə digahın mədəniyyəti haqqında məlumat verdik. Və istərdim ki, sonda ola, yəni sizin son sözünüz. Sonda bu deyərəm ki, kəndimizin cəmaati, mehriban adamdır. Ona qarşılayandır. Heç bir şey pisliyinə bunlar, kəndimizin adamı yoxdur. Şəhərdə olan adamlarımızı da təşəkkür edirəm ki, gedirlər şəhərdə də yaşayırlar, gəlirlər kətdə də evləri var, yaşayırlar. Rusiyada da yaşayanlarımız var, onlar da orada yaşayır. Bizim, məsəl üçün, kəndimizə çox köməkləri deyir lazım olan vaxtları. Gəlirlər kəndə, onlar da gəlir kəndə. Yəni, cəmaatımız mehriban olur, bir adamdır demək olar. Bir yumruq. Bir yumruq kimidir. Bizim cəmaatımız heç var. Yəni ki, qonşu kəndlərlə mehribançılığınız mehriban, var. Hələ belə, sənə deyim ki, demək olar ki, hələ belə baxsın, hər kəndin öz bir zadı var, kliskəsi zadı var, əhvalı var. Amma digər kəndini harda xəbər alsınız, tıxsız balıqdır. Hamısı ilə münasib edişir. Oradan eşitmişəm ki, yəni danışırlar ki, digərlər səhər gedər işə, axşam qaydanda və sakitçilik qapıları bağlanırlar və çox sakitçiliklə. Bizim qapılarımızda kül olmaz. Heç kimdə, heç bizim qapıları axşam biz bağlamırıq, külləmirik. Açıq qalır. Ona görə ki, hamısı bir-birini saat 2-də, 1-də də olsa görəsən, qonağın gəlir. Asakal, siz, yəni belə bir adətlər var da, məsələn, kəndlər var ki, bir-birinə qız verib, qız alırlar. Yəni, sizdə də elə bir şey var mısın? Biz indi qabaq, əsas qabaq belə şeyləri tanıdığımızdan alırdıq, öz kəndimizin adamları. İndi ki, cavanlar biraz mədəni yoluna çıxırlar bayram, şəhərə, gözləri açılıb. Bir də görsən ki, ata mənim üçün gedir, o falan kətdən qızı al, var bu da. Qıraqdan da evlənənlər var. Kəndimizə də gələnlər çoxdur. Qıraqdan gələn çoxdur. Nəsin ki, gəlirlər, görürlər, sakit kənddir. Torpaq var da, alırlar özləri üçün. Dikilləri yaşayırlar. Allah sizi var eləsin. Allah sənin də köməyin olsun. Sağ ol, Allah köməyin olsun. İnşallah ki, və mən tamaşaçılarımıza tövsiyəmdir ki, mütləq bizim kanalı izləyin, YouTube kanalımıza abunə olun.
Azərbaycanımızın bir çox yerlərini, məkanlarını gezirəm, işıqlandırıram və indi hal-hazırda Bakı kəndlərini işıqlandırıram. Demək olar ki, Bakının gözəl kəndləri var, bilirsiniz, bu günləri biz digahdaydıq və növbəti kəndi bilmək üçün mütləq bizim kanalı izləyin, abunə olun və əlbəttə ki, yenə də Bakı kəndinin birinə qonaq edəcəm və həmən kənd haqqında məlumat toplayacağım. Yenə də orada belə bir ağsaqqallarla görüşürüz. Allah köməyin olsun. Cavanlarımız indi hal-hazırda bizim cavanlar bugün. Doğrudan da həddindən artıq. Deməli, qabaq, deməli 30 il, 40 il bundan qabaq cavanlarımız yaxşı olub, pis olmayıb. Amma mən indi hələ baxıram, müstəqil olandan sonra cavanlarımızın savadı da var, qabiliyyəti də var. Çox qabiliyyətləri var, qabiliyyətli uşaqlarımız. Pis Azərbaycanlı demək olar ki, hələ prezident nöş deyib ki, mən xoşbəxtəm ki, Azərbaycanlıyam. Bu sözü deyib. Hələ gücünə də deyib, Azərbaycan milləti birdir. Birdir, bəli. Nə üçün ki, heç kim deyil olmaz, gedər səhər içində, axşam gələr evinə. Azərbaycanlı millətini öz qədrim, özümüz bilməyərək qədrin Azərbaycanlını. Tarixdə, baxsın, neçə millət var, ən gözəli, ən qəşəngi Azərbaycanlıdır. Gözəllikdə də Azərbaycanlıdır, qabiliyyətdə də Azərbaycanlıdır. Bunu mən 5 yaşım var mənim. Mən bunu dəyir deyirəm sənə. Gezmədi kimi də yerim. Olmayıb, qalmayıb. Amma bizim millətdən yoxdur. Allah. Allah sizə can sağlığı versin. Sağ ol. Allah kömək. Allah köməyiniz olsun. Xoş gəlmişsiniz. Amma ki, say verə bilmədim sizə də. İnşallah gəlib sənə Allah. Yaşasın Azərbaycanımız, yaşasın vətənimiz, yaşasın digahlılar. Digahlılar, sağ ol. Var ol. Sağ ol, var ol. Allah özün kömək olsun, özündən məqət ol. Var ol. Sağ ol.